Ermənistan Silahlı Qüvvələri Kəlbəcər və Tovuzdan sonra indi də Laçın istiqamətində növbəti təxribata cəhd göstərib. Belə ki, bu ölkəyə məxsus kvadrokopter Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən mövqeləri üzərində kəşfiyyat uçuşları həyata keçirməyə çalışıb. Məsələ ilə bağlı Müdafiə Nazirliyinin məlumatında qeyd edilir ki, bölmələrimizin sayıqlığı nəticəsində aşkar olunan növbəti pilotsuz uçuş aparatının fəaliyyətinə xüsusi texniki vasitələrlə müdaxilə edilib və ərazidən uzaqlaşdırılıb. Bu uçuşlar adətən hərbi hissə və birləşmələrin döyüş əməliyyatlarından öncə həyata keçirilən fəaliyyətlərdir. Bu fəaliyyətlərin əsas məqsədi rəqibin və ya düşmənin ön xəttinin keçdiyi nöqtələri dəqiqləşdirmək, atəş mövqelərinin, atəş vasitələrinin yerləşdiyi mövqelərin koordinatlarını əldə etmək və bu əldə olunan kəşfiyyat məlumatlarından gələcək əməliyyatlarda istifadə etmək məqsədi daşıyır. Son zamanlar sərhəd insidentləri ilə bağlı çox xəbərlər gəlir. Erməni tərəfi Azərbaycandan gələn bəyanatları təqzib etsə də, bu növ məsələlərin olması hələ də narahat edicidir. Xüsusən ona görə ki, biz bir neçə ay ərzində Ermənistanla Azərbaycanın danışıqlar apardığı və uğur qazandığı sülh mühitinin şahidi olmuşuq. Bütün bunların COP29 ilə bağlı olub-olmadığını söyləmək çətindir. Hər halda mən həqiqətən ümid edirəm ki, ölkələrimizin liderləri vəziyyəti başa düşür və ona nəzarət edirlər. Ekspertlərin fikrincə noyabrda Bakıda keçiriləcək COP29 ərəfəsində sərhəd təxribatlarının artmasında regiondan uzaq dövlətlər maraqlıdır. Xüsusilə Qərb bu yolla Azərbaycana təzyiq göstərmək niyyətindədir. Bizi cavab atəşinə vadar etmək istəyirlər. Ermənistanın arxasında dayanan Fransa, digər Avropa qüvvələri çox istərdi ki, COP29 tədbiri ərəfəsində belə bir münaqişə ocağı yaransın. Azərbaycana yeni bir təpkilər endirilsin. Günah Azərbaycanın boynuna deməli qoyulsun. Я думаю, одно могу сказать с полной уверенностью: ни армянская, ни азербайджанский народ. Yalnız bir məsələni düşünürəm. Nə erməni xalqı, nə də Azərbaycan xalqı sərhəd təxribatlarında maraqlıdır. Hər iki xalq sülh istəyir. Məncə bu təxribatlarda üçüncü tərəfin əli var. Həmin qüvvələr İsrail-Fələstin münaqişəsinin alovlanmasında da mühüm rol oynayırlar. Başqa bir ehtimal da var. Ermənistanda hazırda cəmiyyət iki yerə bölünüb. Bu təxribatlarda hökumət əleyhdarları da maraqlı ola bilər. Lakin istənilən halda üçüncü tərəf geosiyasi və iqtisadi maraqlarını təmin etmək üçün bu regionu destabililəşdirməyə çalışır. Ekspertlər bildirir ki, ötən il Ermənistanın Azərbaycanın COP29-a namizədliyini dəstəkləməsi regionu münaqişə ocağına çevirməyə çalışan ölkələrin narahatlığına səbəb olub. Həmin dövlətlər Bakı ilə İrəvan arasında sülh göndərliyini pozmaq üçün dırnaqarası ideal vasitə kimi Azərbaycan-Ermənistan sərhədini seçiblər.